Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Türkiyənin Müdafiə Sənayesi Nazirliyi Təhlükəsizlik Qüvvələrinin keçirdiyi tendərə qatılan Konya'daki silah şirkətinin istehsal etdiyi qumbaratan Azərbaycan ordusunun istifadəsinə verilə bilər. Bu barədə Türkiyənin Beyşehir rayonunda fəaliyyət göstərən silah şirkətinin rəhbəri Səlim Aktaş bəyan edib. Onun sözlərinə görə sürətli və sabit nişan alması təsirli məsafəsi 5000 atışlıq uzun ömürlü lüləsi daim gəzdirməyə uyğun yüngül və orijinal dizaynı ilə fərqlənən yerli qumbaratanları 20-dən çox ölkədən tələb var, ancaq prioritet Türkiyə silahlı qüvvələrindən sonra dost və qardaş ölkələrədir. Hazırda Azərbaycanla da danışıqlarımız gedir. 6 barabanlı model aşağı və orta sürətlə döyüş sursatları ata bilir, yəni 400 və 800 metr mənzillidir. Azərbaycan bunu istəyir, müzakirələr gedir deyə o bildirib.